Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarına qatılaraq düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsində fədakarlıq və rəşadət göstərmiş, əskərlik borcunu ləyaqətlə və vicdanla yerinə yetirmiş şəhidlərimizin arasında 20 yaşlı gənc əskər olan əskər İsmailzadə də var. İsmailzadə əskər Bəxtiyar oğlu 22 yanvar 2000-ci ildə Yevlax rayonunun Gülövşə kəndində anadan olub. 2005-ci ildə Yevlax rayonu Vasif Mövsümov adına Gülövşə kənd tam orta məktəbinin 1-ci sinifinə daxil olur. Əskər orta məktəbdə sakit təbiətli, çalışqanlığı və tərbiyəsi ilə seçilən utancaq uşaq idi. İdmanla məşğul olurdu. 2014-cü ildə həmin məktəbin 9-cu sinifini bitirərək Mingəçevir Turizm Kollecinə daxil olur. 2019-cu ildə kolleci bitirdikdən sonra o, vətənə olan borcunu yerinə yetirmək üçün hərbi xidmətə yollanır. Hərbi xidmətini Cəllabat rayonunda insali hərbi hissədə başlayan əskər öz arzusu ilə xidmətini xüsusi təyinatlı qüvvələrdə davam etdirir. Hərbi xidmətini bitirməyə 3 ay qalmış 27 sentyabr 2020-ci ildə başlayan vətən müharibəsinin ilk günündən ön cəbhəyə yollanır. Əskər Murov yüksəkliklərinin alınmasında və Füzuli istiqamətində gedən döyüşlərdə fədakarlıqla iştirak edir. 3 oktyabr 2020-ci ildə Füzuli Cəbrail istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olur və Yevlax rayon Gülövşə kənd qəbristanlığında dəfn edilir. Prezident İlham Əliyevin sərəncamına əsasən ölümündən sonra şəhid əskər İsmailzadə vətən uğrunda və Füzuli şəhərinin azad olunmasına görə medalı ilə təltif olunur. Uşağa ad qoyularkən hər kəsə adına layiq övlad olsun və adı ilə böyüsün deyilir. Bizim şəhidimiz isə öz adını əskərlik xidmətini bitirməmiş, elə adına layiq olduğunu sübut edərək, əbədi bizlərin yaddaşında əskər olaraq qaldı. Əskər bala, rahat uyu, bil ki, hər zaman hamımızın qəlbindəsən. Sən öz qanınla Azərbaycanın tarixində öz adını qızıl hərflərlə yazdın. Sən bizim qəlbimizdəsən, ruhun şad olsun, şəhadətin mübarək.